26 may 2020-ci il. Ağçanımızın incisi, Şveitsariyası, ən yüksək dağ gölü olan Göygöl. -göl. Elə biram çox az adam Göygölün bu vəziyyətini görüb. Tam buzun altındadır. Səccar suyu da görsənmir. Amma mən hər buradacanda Demə, şiçinmişəm, paltarımı da gətmişəm. İndi bilmirəm, o buzu qırıb nə təribdə çiməcəm. Ha, bax. Papudaman. Bu Güş. Budə yaz. Obri fəsillər bir az sonra gələcəcək. Papu, slab başda o hündür dağdan da sol tərəfdə Qazan Göl var, Qazan Göl. Əsərinin vaxtında bizim obalar gedib Qazan Gölün ətrafına düşərdi. O yandan da Qubadlı, Zəngilanın obaları gələrdi. O dövrdə biz oralarda Azərbaycanlar at oynadırdıq. Ermənlər ora həndəvara yaxın gələ bilməzdil, baxmayaraq ki, o yaylaqlar onlarınkı idi, onların idi. İndi nəyinki yaylaqlarımızı, bütün Qarabağımızı demirlər ki, vermişik. İnşallah alacağıq. Ha bu da bela da göygölümüz.